Naxçıvan Muxtar Respublikasının Fövqəladə Hallar Nazirliyinin məlumatına əsasən, bu gün səhər saat 10-dan etibarən Ermənistan silahlı qüvvələrinin bölmələri davamlı olaraq Azərbaycan ordusunun Ermənistan-Azərbaycan sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən mövqelərini və ətraf əraziləri müxtəlif çaplı silahlardan atəşə tutub. Nəticədə mövqelərin qarşısında və ətraf ərazilərdə yanğınlar baş verib. Yanğın ocaqlarının söndürülməsinə cəlb olunan Naxçı Fövqəladə hallar Nazirliyinin Sədərək rayon yanğınsöndürənlərinə qarşı saat 13 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri müxtəlif çaplı silahlardan atəş açıb. Atəş nəticəsində Fövqəladə hallar Nazirliyinin əməkdaşı, Daxili Xidmət mayoru Elvin Əhmədli Çiyin nahiyəsindən yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərilib. Qeyd edək ki, bu gün Ermənistanın Azərbaycan ordusunun sədərək istiqamətindəki mövqelərinə atışı tutması nəticəsində hərbi qulluqcumuz İbadullah Mərdanlı da yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərildi və o tibb müəssəsinə təxliyə olunub. Düşmən cavab atəşi ilə itki verərək susdurulub.